Bax bunu deyirdim. Bax bunu əsər oynayırdı. Bax biz bütün Azərbaycan belə kimi üzdən İraqların əlində qalıb. Belə kimi iş verən üzdən İraqların əlində qalıb. Narkoman sənin nəslündir. Eşitdin hə məni? Üzdən İraq. Əgər bunları deyirsənsə, bax, mən bir 5 gün bundan qabaq. Ala bax, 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 burada da bax. Görürsünüzsə, bax. 5 gün bundan qabaq. 2 sabunçu dövlət xəstəxanasından çıxmışam. Əgər bunları deyirsənsə, sən mənə narkoman deyirsən, nəslin sənin narkoman. Narkoman olub, yaxşı oğlanlar olub. Yəni sənin kimi gedib dalını verib cəmaata oğraşlıq eləyən sənin kimi oğraşlar var burada. Sənin gör başını oynatmasan, mənə də səy elə deməsinlər. Sən onun axırına qədər getməyənində, bax sənə söz deyirəm, get onun axırına qədər. Ya sənə verən Allah, ya mənə verən Allah. Azərbaycanı bax belə bədbəxt eləyib, bax bunun kimi üzdən İraq oğraşlar, sənin kimilərinə görə bax insanlar bu günə düşüb. Bax bunun kimi erməni siyasətdir. Mən sənin dalında duranın da kim durubsa ya. Bax bunun kimi erməni siyasətli adamları. Bu şou biznesdən uzaq eləmək lazımdır. Sənsən bax bu şou biznesə qan qarışıqlıq salan, söz söhbət salan, oğraşlıq eləyən. Mənim üstümə şər atırsan sən, ay iş verən, hə? Mənə şər atırsan, hə? Get axırına qədər, getməyənində. Bildin nə var? Üzdən İraq. Üzdən İraq. Öl, üzdən İraq.